Amerika Birləşmiş Ştatlarının Respublikaçılar Partiyasının prezidentliyə namizədi Donald Trump ölkə hərbçilərinə hörmətsizlik etməsi ilə gündəmə gəlib. O, Arlington Milli Qəbristanlığında dəfn olunan hərbçilərin məzarlarının önündə gülərək hər şeyin əla olduğuna işarə edən əl hərəkətini göstərib. Ölkənin Virginia ştatında baş tutan bu hadisə insanlar tərəfindən ciddi tənqid olunub və onlara qarşı hörmətsizlik kimi qiymətləndirilib. ABŞ ordusunun Əfqanistandan çıxarılması zamanı ölən 13 əskərin taleyindən söhbət açan Trumpın bu addımı birmənalı qarşılanmayıb. Trumpla yanaşı ölənlərin ailə üzvləri də eyni formada kamera önünə keçiblər. Baş verənlər bununla da yekunlaşmayıb. Prezidentliyə namizədin komandasının iki üzvü qəbristanlığın əməkdaşı ilə mübahisə edib. Mübahisə çəkilişin aparılması ilə bağlı olub. Qəbristanlıq işçisi komanda üzvlərinin çəkiliş aparmasına mane olmağa çalışsa da, o təhqirlə üzləşib.